Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mart ayının 31-də Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Əhoradiz ə. Sərhəd dəstəsinin xidməti ərazisində sərhəd naryadı tərəfindən İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində 2 nəfər naməlum şəxsin hərəkəti müşahidə edilib. İrandan Azərbaycan istiqamətində hərəkət edən sərhəd pozucuları sərhəd naryadının ədayan. Əmrinə tabi olmayıb üzərlərindəki çantanı ataraq geriyə qaçmağa cəhd göstəriblər. Sərhəd pozucularına qarşı ə-dövlət sərhədi haqqında Azərbaycan Respublikası qanununun tələblərinə uyğun olaraq silah tətbiq olunub. Hadisə nəticəsində sərhəd pozucularından biri yaralanıb, digəri relyefin mürəkkəbliyi və əlverişsiz hava şəraitindən yararlanaraq geriyə qaçıb. Yaralı sərhəd pozucusuna sərhədçilər tərəfindən ilkin tibbi yardım göstərildikdən dərhal sonra Füzuli rayon mərkəzi xəstəxanasına təxliyə olunub.